Yani aslında indi bir neçə nəfərin şəklini hazırlayıblar, üstə vətən xaini yazıblar. Təxminən o vaxt ki, repressiya dövründə məsələn, tutaq ki, Mikail Müşfiqin şəkilləri indi yayılır və yaxud Hüseyin Cavidin ki, anfas profil üstlərinə də belə bir nəsə yazılar var. Və bizim düşərgəni, həqiqəti danışan düşərgənin bütün üzvlərini onlar vətən xaini hesab edirlər. Əslində çox təhlükəli tendensiyadır. Yəni 21-ci əsrdə burada 30-cu illərin, 37-ci ilin repressiyanın havası gəlir. Düz o real deyil o dərəcədə, amma düşüncə kafa odur. Baxın, vətən xainləri həmişə ancaq avtoritar diktatura ölkələrində olur. Başqa cür ola bilmir. Baxın, xatırlayın Amerika-İraq müharibəsində insanlar çıxıb Ağ Evin qabağında, digər şəhərlərində Amerikanın İraqı işğal etməsinə, ümumiyyətlə ona müharibə elan etməsinə qarşı etiraz edirlər. Xeyli insanlar öz pullarından bilet alıb gəlib Bağdatda o şəhərin mərkəzini əl-ələ belə canlı zəncirlə əhatə almışlar ki, imkan vermərik. Heç kəsin ağlına gəlməzdi ki, gəlmədi də ki, onlar vətən xaini adlandırsınlar. Hərçənd ki, Amerika bu müharibəni öz həyati vacib maraqlarından, mənafiyinə izah eləmişdi. Yəni 11 sentyabr terroru, İndi ondan əvvəlki müharibə heç də ya o Küveytin işğalından bağlı ikinci dəfə, yəni İraq dövləti Səddam Hüseyn rejimi bax bu terroru dəstəkləmişdi, barındırmışdı Əl-Qaidəçiləri. Bununla belə insanlar etiraz edirlər, fərqli düşünürlər və orada heç kəsin ağlına gəlmədi ki, onlar vətən xaini elan edəsinlər. İndi baxın, Rusiyada da vətən xaini elan edirlər, qanun qəbul edirlər. O boyda müharibəni kim müharibə adlandırırsa, onları vətən xaini elan edirlər, cinayət məsuliyyətinə cəlb edirlər. Bu sifariş İlham Əliyevin özündən gəlibdir. Bir mənalı şəkildə bu cür aksiyalar, kampaniyalar ancaq onun özündən gələndə belə geniş dəstək qazanır. Mənasız şeydir. Biz həqiqəti deyirik. Həqiqəti deyirik. İndi sonuncu bu kampaniya bizim o 12-14 sentyabr sərhəd insidenti deyək də, onunla bağlı sərgilədiyimiz mövqe ilə bağlıdır. Baxın, 10 noyabrda da təxminən bizi belə adlandırırlar. İndi onda komanda gəlməmişdi, kampaniya ad qoyulmamışdı. Onda da qələbəmizə kölgə salanlar, qələbəmizi həzm etməyənlər, biz haqlı çıxdıq da. İndi hamı qəbul edir ki, 10 noyabr razılaşması Azərbaycanın mənafeyinə zidd imiş və İlham Əliyev xalqın gözünün içinə baxa-baxa yalanlar danışmışdı. Hətta o razılaşmada olmayan bəndləri də özündən əlavə edərək yalanlar danışmışdı. İndi də elə olacaq. Narahat deyilik. Əksinə bu deməkdir ki, bizim sözümüz hədəfə dəyir, xalq bizi dinləyir, bizi başa düşür. Biz həqiqətləri deməklə məşğul olacağıq. Doğru. Bu kampanya aparanlara sözünüz. Deyərdim be, amma deməyə ehtiyac yoxdur. Bir var ki, bu adamlar məsələn, Heydər Əliyev hakimiyyətinin ilk illərində yaşayırlar və ya İlham Əliyevin hakimiyyətinin ilk illərində yaşayırlar. Düşünürlər ki, yox da belə ola bilməz, yəqin nəsə bilir və yaxud o xalqa xidmət göstərəcək. İlham Əliyevin qeyri-legitim, Azərbaycan xalqının pullarını oğradığı, korrupsiyoner olduğu, seçkiləri saxtalaşdırdığı, nə bir ailə hakimiyyəti qurduğu kimə məlum deyil ki? Bunu biləndən sonra durub dövlətimizin yanındayıq deyib əslində İlham Əliyev müdafiə edənlərə nə deyək? Yəni hər şeyi qoyaq qırağa. Bax, İlham Əliyev tutaq heç korrupsiyoner deyil. Heç korrupsiyoner deyil. Heç azəfikirli insanları da cəzalandırmır, şərli həbsə atmır. Normal insan, vicdanı və ləyaqəti. Bax, yenə deyirəm, ləyaqəti olan insan düşünməlidir, ürpənməlidir ki, burada necə olur? Bir ailə 69-cu ildən bu ölkəni idarə edir. Bu xalqı təhqir eləməkdir, həqarətdir. Yəni bir ailənin dışında bu ölkəni idarə edəcək adamlar yoxdur mu? Məsələn, 2013-cü il prezident seçkilərində 9 kongresmin və 32 kongres əməkdaşı gətirilmiş. Nədir İlham Əliyevin seçkilərinə dəstək olsun? Elə o pulu xərcləyir, məsələn, o kongresmin bəyan eləsin ki, Ermənistan işğalçıdır, çıxmalıdır. Bu məqsəd üçün heç bir halda pul xərcləmirlər və hər seçkilər saxtalaşdırılır, hər dəfə siyasi məhbus məsələsi dünya gündəminə gəlir, beynəlxalq sənədlərdə adı çəkilir, Amerika Dövlət Departamentinin illik hesabatı var. İlham Əliyev isə bax, Amerika dəyərlərinə müharibə edə də, Qərb dəyərlərinə müharibə edə edə
Bizi pis vəziyyətdə qoyur. Heç kimə bu adam fikirləşmədi ki, Paşinyan hakimiyyətə gəlişinlə tamam dəyişdi. Bəli, onlar belə deyək, təcavüzkar dövlətlər, bizə düşmən dövlətlər. Amma Paşinyan demokratik yolla seçildi. Ölkədə demokratiya var. Ölkədə korrupsiya yoxdur, məhkəmə müstəqildir, bütün azadlıqlar təmin edilibdir. Əlbəttə bu qərb üçün cəlb edicidir. Üstəlik də illər boyu erməni təbliğatı, erməni lobbisi də işini görmüşdür. Üstəlik də belə vəziyyət. Burada sonra oradan baxırlar ki, bir xanədanlıq var, ata-oğul hakimiyyəti. Ölkənin iki ali vəzifəsi bir mənzildə yaşayırlar, bir ailədə yaşayırlar. Sənə nədən rəğbət göstərməlidir? İlham Əliyev əlindən gələn edir ki, Pelosi və digərləri İrəvana gəlsinlər, bütün imkanlarda Ermənistan müdafiə eləsinlər. Bax, suçlu Pelosi deyil, İlham Əliyevdir. Bunları dediyinizə görə sizi vətən xaini çıxarırlar? Yəqin ki, yox, vətən xaini çox, vətən xaini deyənlər elə özləri vətən xainləri. Yenə deyirəm, vətəni sevən adam. Vətəni sevən adam vətənin bir ailənin əlində oyuncağa, girova çevirməsinə razı olmamalıdır. Düşünməlidir. Yenə deyirəm, bax, fikirləşmədim, necə ola bilər? Bir ailə 69-cu ildən bu ölkəni idarə edir. O, onun şəxsinə, ləyaqətinə toxunmursa, o kimdir ki?